Gördüyünüz bu cihaz ay robot vasitəsilə adlanır. Orlando'nun xüsusi təyinatlı qüvədləri rəhbərliyi Seyjant Maconti robot kameraların fəaliyyətini izləyir. Bu bizə kəşfiyyat məlumatları əldə etmə imkan yaradır. Beləliklə nə iş görəcəyimizi bəyan edirik. Amerika ordusu da bu kimi robotlarla təmin olunur. Onlar asanlıqla pillələri qalxmaq və kiçik əşyaları daşımaq qabiliyyətləri ilə polisin də məyəttərində olduqca səmərəlidirlər. Orlando polisinin arsenalında kəşfiyyatçı adlandırdıqları bu kontrnazici cihaz ümumilikdə komandanın gördüyü işin 25 faizini yerinə yetirmək qabiliyyətindədir. Texnologiyadan düzgün istifadə, arsenalın tapşırıqları effektiv yerinə yetirməsində başlıca rol oynayır. Xüsusi təhinatlı qüvələr məxfi əməyatlara cəlb olunduğunda tez-tez riskli vəziyyətlə qarşılaşırlar. Ümumiyyətlə bu təhlükəli işdir. Federal Təhqiqata Bürosunun məlumatına görə, 2007-ci il kanadı deyir ki, texnologiyanın habelə mənfi effektləri mövzudur. Belə ki, bu cihazlardan istifadə polis əməyyatlarını bəzən ləngidir. Orlando'nun polis idarəsi xüsusi təyinatlı qovəllərin yüksək texnologiyadan öyrənməsi üçün 10 minlərlə dollar ayırır. Polislər bu texnologiyaya əlavə investisiyalar qoyulacağını güman edirlər ki, bu da onların işini daha da təhlükəsiz edəcək. Başintonan Ələkbər Rəfiq oğlu, Amerikanın səsi.